Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin Kəlbəcər və Laçı rayonları sayəsində ölkəmizə qarşı geniş miqyaslı təxribat törədi. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistanın hərbi birləşmələri dövlət sərhədinin bu istiqamətindəki yüksəklikləri ələ keçirmək və hərbi üstünlüyə nail olmaqla daha əlverişli mövqelərə yerləmək məqsədilə noyabrın 16-sı saat 11:00 radələrində qəfil hərbi əməliyyata başlayıb. Masarkeçər və Qarakilsər rayonlarında yerləşən sərhəd döyüş mövqelərinə əlavə canlı qüvvə, hərbi və xüsusi texnika cəmləşdirən Ermənistan hərbi bölmələri Azərbaycan ordusunun Kəlbəcər və Laçın rayonlarındakı döyüş postlarına hücum edib. Qarşı tərəf Azərbaycan ordusunun mövqelərində müxtəlif çaplı atıcı silahlar və qumbaratanlardan intensiv atəşə tutaraq döyüş postlarımıza atəşlə zərər vurub. Nəticədə ilkin məlumata görə Azərbaycan ordusunun 2 hərbi qulluqçusu yaralanıb. Yaralılara dərhal ilkin tibbi yardım göstərilib. Hazırda onların həyatları üçün təhlükə yoxdur. Ermənistan silahlı qüvvələrinin döyüş aktivliyinin qarşısını almaq məqsədi ilə Kəlbəcər və Laçın istiqamətində yerləşən birlik və qüvvələr tərəfindən dərhal təxirəsalınmaz əməliyyat həyata keçirilib. Əvvəlcə qarşı tərəfin hərəkəti məhdudlaşdırılıb, onun qüvvə və vasitələrinə zərər vurulub. Görülmüş qəti tədbirlər nəticəsində erməni hərbiçiləri tərk silah edilərək saxlanılıb, feyli sayda müxtəlif çaplı silah və külli miqdarda sursat qənimət kimi ələ keçirilib. Geniş miqyaslı təxribat törətməklə qısa müddətdə üstünlüyə nail olmaq istəyən Ermənistan hərbi bölmələrinin hücumu əməliyyat taktiki baxımından tam iflasa uğrayıb, növbəti dəfə rəsmi İrəvanın təxribat törətmək cəhdi uğursuzluqla nəticələnib.